Naxçıvan Muxtar Respublikasına Kənd Təsərrüfatı Naziri vəzifəsini müvəqqəti icra edən Nazir müavini Xəyalə Dadaşova Şərü rayonunda aparılan monitorinqlərin gedişi prosesi ilə tanış olub. Artıq cari ilin aprel ayının sonlarından başlayaraq Kənd Təsərrüfatı Nazirliyi tərəfindən Muxtar Respublika ərazisində monitorinqlər aparılır. Monitorinqlərə Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşlarından başqa digər aidiyyəti qurumların da əməkdaşları cəlb olunub. Aparılan monitorinqlər Muxtar Respublika üzrə həm bitkiçilik təsərrüfatlarına, heyvandarlıq təsərrüfatlarına Əkin təyinatlı torpaqları, o cümlədən bitkiçiliklə əlaqəli yaşüllük və meşə zolaqlarını da əhatələyir və qeyd olunan monitorinqlər zamanı həmin təsərrüfatlarda zərərli orqanizmlər sirayətlə məhalələ, eyni zamanda əkin təyinatlı torpaqların yenidən düzəlləşdirilməsi gündəmlə saxlanılıbdı. İndiyə qədər aparılan monitorinqlərdə bitkiçilik təsərrüfatlarında karantin tətbiq edilən zərərli orqanizmlər aşkar edilməyib. Monitorinqlər zamanı bitkiçilik təsərrüfatlarında karantin tətbiq edilməyən zərərli orqanizmlərdən olan yastıca və mənənələr aşkar edilsə də, heyvandarlıq təsərrüfatlarında potensial təhlükə yaradan xəstəlik hallarına rast gəlinmir. Qeyd edək ki, monitorinq üzvləri tərəfindən təsərrüfat sahiblərinin maarifləndirilməsi də həyata keçirilir. Onlara cins heyvanlarının alınmasından eləcə də sertifikatlı tinc və toxumlardan istifadə edilməsinin əhəmiyyəti izah olunur. Bununla yanaşı, onlar gübrə və pestisidlərdən düzgün istifadə ilə bağlı təlimatlandırılır anik kübrələrdən toxumlardan istifadə tövsiyə olunur. Aparılan monitorinqlərin nəticəsində il sonuna doğru Muxtar Respublikanın karantin vəziyyəti haqqında müvafiq siyasət hazırlanacaq. Siyasətin təsdiqlənməsi təsdiqlənməsi üçün aidiyətə üzrə təqdim olunacaq və bununla yanaşı həmin karantin siyasəti əsasında Muxtar Respublikanın dövlət büdcəsi hesabına ayrılan vəsaitlərin düzgün istifadəsi, dərmanların alınması istiqamətində tədbirlər görüləcəkdir. Və qeyd etdim ki, Azərbaycan Respublikasında sözü gedən tədbirlər həm Qida Təhlükəsizliyi Agentliyi ilə həm kənarı Servato Nazirliyi tərəfindən həyata keçirilir. Lakin Naxtəvan Muxtar Respublikasında sözü gedən struktur tam formalaşmadığı üçün hazırda bütün məsuliyyət Kənd Təsərrüfat Naziliyinin üzərindədir. Ali Məclis tərəfindən Qida Təhlükəsizliyi Agentliyinin yaradılması, o cümlədən baytarlıq xidmətinin ləğv olunaraq Kənd Təsərrüfat Nazilinə verilməsi istiqamətində sərəncam imzalanıbdı və İqtisadiyyat Nazirliyi tərəfindən ləğv etmə komissiyası yaradılıb, müvafiq tədbirlər həyata keçirilir. Komissiya işini başa çatdırdıqdan sonra baytarlıq xidmətinin əməkdaşlarından da işə cəlb olunan olarak monitorinq tərkibinin genişləndirilməsi nəzərdə tutulacaqdır. Qeyd edək ki, Muxtar Respublikə üzrə 122 yaşayış məntiqəsində fitosanitar 172-sində isə epizotik monitorinqlər başa çatdırılıb. Digər yaşayış məntəqələrində proses davam etdirilir. Məddinə Rəhimli xanım Rüstəmzadə Vurğun Bağırov, NTV xəbər.